Goranboyda qəbristanlıqdan oğurluq etməkdə şübhəli bilinən şəxs saxlanılır. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan detektiv qəzetinə verilən məlumata görə, Goranboy rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Xınalı kəndindəki qəbristanlıqdan ümumi dəyəri 450 manat olan dəmir barmaqları oğurlamaqda şübhəli bilinən rayon sakini Araz Qədimov saxlanılır. Maddi sübutlarla birlikdə istintaqa təhvil verilən Araz Qədimov dindirilmə zamanı törətdiyi cinayətin əməllərini etiraf edib. Faktla bağlı araşdırmalar davam edir. Kanalımıza abunə olun ki, dünyada və ölkədə baş verən hadisələrdən xəbərdar olasınız.